Unikal taxta maskalar ölüləri yaxşılaşdırmaq üçün istifadə olunurdu. Onlar qoyulurdu yerində. Sonra o bir dünyaya onların sülh içində səyahətini göstərirdi. Bütün sülh... Nə? Bütün ruhlar sülh içində səyahət eləmir. Nəsə falan filan filan. Heç mi keç atdıramadım. Dragon Taseptum kanalına baxırsınız. Mən Septim. Və bu oyunun adı Kena Bridge of the Spirits. Kena ruhlar körpüsü. Bəli. Oyunun sponsoru Xanlar. Xanlar sağ olsun oyunu hədiyə elədi mənə gözləmədiyim anda. Bir də baxdım ki, hədiyə gəldi. Və yazıb ki, istəyirəm ki, yoxlayasam bu oyunu. Xanlar, sənin xətrinə bu oyunu yoxlayırıq. Nə deyir LB? LB, LB hansıdır? O, qəşək da. Qrafika xoşuma gəldi. Ooo, effektlər cooldur. Ama hop. Çox qəşək görünür. Çox zor görünür. Hop. Hop. Qəşək effektləri var, mənim xoşuma gəldi. Oyun nə haqda da bilmirəm. Sadəcə girişdə bizə dedi ki, nəsə taxtalar qoyulur, taxta maskalar yaradılır. Ölülərin üstünə qoyulur ki, ölülərə hörmət əlaməti kimi. Onlar elə bil ki, o bir dünyaya səyahəti maskalar vasitəsilə zırt-bırt. Amma ruhların hamısı səyahət eləyə bilmir o bir dünyaya. Tam da yəni heç nə bilmədim söhbəti. Söhbəti 50% tutdum. Yəni oradan o tərəfini çatdıra bilmədim. Nə oxumağa, nə də ki tərcümə eləməyə. Sevmirəm. Siz başa düşürsünüz. Oyunda yazı ilə bir şeyi çatdırırsansa sevmirəm də o söhbətləri. Yəni oyunda çalışaq ki, ümumiyyətlə oyun yaratmaq istəyəniniz varsa çalışın ki oyunu... Məsid, rədd ol burdan. Çalışın ki, oyunda heç vaxt məlumatı prosta belə quru tekst, yəni yazı çıxarım, oxu üsulu ilə göstərməyəsiz. Kimdir bu? Nəsəsən? Hə. Ara getməliyəm o tərəfə. Qapı açıldı. Pişiklə ara girdi. Pişik ara girdi. Sən ara girdin. Pişik teleport oldu o birisi dünyaya. Daha bilmədim hansı dünyaya. Gedək, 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 gedək. Deməli oyunun bu bölümü yəqin ki test üçündür. Yoxlamaq üçün ki xoşunuza gələcək ya yox bu oyun. Tanımadığımız oyunlara axıra qədər oynamırıq. Bilirsiniz kanalın qaydası odur. Yəni yoxlamaq lazımdır. Yoxlamaq lazımdır ki birinci nə oyundur və xoşunuza gəlirmi. Biraz mənə Ori və Journey oyunlarının havasını verdi mənə. Mən burada əzab hiss edirəm. Ruh, kömək lazımdır. Sən əzab haqqında heç nə bilmirsən. Niyə? Nə olub ki? Mən də zəif internetlə yaşamışam. Bu mənim evimdir, bu mənim kəndimdir və... Geri qayıt. Spirit guide. Spirit guide bilirsiniz kimdir? Ruhların ruhların yönləndiricisi mi deyim burada? Bura nə uyğun olar burada? Bilmirəm day. RB yüngül atak, ED ağır atak. Aha başa düşdüm. Bu nəyə dönüşdü? Ha yo, bu o deyil. Bu bunun köməkçisidir. Effektlər əladır. Effektlər möhtəşəmdir deyim sizə. Mən çox xoşuma gəldi. Aha. Aha. Effektlər əladır. İdarə də xoşuma gəldi. Pistol. İdarə də qəşəngdir. Responsivdir. Bilirsiniz o Souls-like-dakı kimi deyirlə. Yəni animasiyanı istifadə elədin. İşə saldın. Fisio dayı. Geri çəkə bilmirsən özünü. O söhbət yoxdur. Rahatdır. Xoşuma gəldi. Pistol. Buradan haram? Hoppanmağı bildiyim. Bu nə verir bizə, bu nə verir bizə, bu heç. Tullanmaq qəşəngdir. Amma animasiyalar arasında keçid riskidir. Gördünüz, xoşuma gəlmədi çox da, amma... Nu, belə deyim də, bu stilistika üçün eb yox. Bu stilistikaya olar. Bu biraz multik stilistikasıdır. Yəni, multik stilistikasında hər şey eləmək olar. Deyirsən ki, sonra mənim stilim budur, yəni. Bu nədir? Bunları eləməyin mənası varmı ümumiyyətlə? Hə, var imiş. Nu, belə deyim, ruslar demiş, priyatını, gözə priyatını stili var oyunun.
Belə eləməliyəm. Yox, düymə kimi durma, düymənin üstündə durmalıyam. Ha, belə eləməliyəm. Ha, başa düşdüm. Ekrandan da gördüyünüz kimi yəqin ki joystick-lə oynayıram. Mənim son həyatım, yəni son aylardakı son həyatım belə pis çıxdı. Mənim son aylarda həyatım ancaq joystick-lərdən ibarətdir. Yəni ya PlayStation joystick, ya Xbox. Yəni qorxuram ki klaviaturanı vəbşi unudacam. Onun üçün ki son vaxtlar elə oyunlar oynayıram ki belə adventure-də, macera, action belə oyunlar. Hansı ki o oyuna gözəli buralar. Hansı ki elə joystick-lə daha rahatdır. Ona görə də belə. Daq çox yüksək oldu səs. Qulağım batdı. Bir də aşağı salaq. Getdik. Bunları da eləməliyəm. Qəşək. Bu nədir? Mənə nə verir bu? Heç nə. Bunda burada da daşlar var. Ümid edirəm onlara belə iş, amma işıqlandıranda bir şey də vermir ha. Elə bildim qalır, sən demə qalmır. Gedək görək. Elə belə edirəm, bəlkə təsadüfən nəsə lazım olan bir şeyi aktiv elədim. Tülkü. Tülkü ruhları. O kimdir? Balaca amıqlar var orada. Nədir pişik? Pişik arada erməni dilində danışmağa başlayır bizdə. Darıxan, darıxırsanız. Mi? Ha. Interact. Mi? Baş qəhrəman da çox şirin balaca. Get burdan. Ruh yönəticisidir. Day darıq dedim, day demədə monitorun üstünə çıx gəl. Hə, hara getdi o? Aa, bunlar da ruhlardır. Maskaları var, görsən? Bu kimdir balaca fırtılıq? Balaca daş da elə bilə ayaqları var, çay daş. Ya da ki sroku keçmiş şey düşbərə. Qaldır, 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 qaldır 5-ci nöqtəni az kabel götünün arasına girdi, lak o yüzden gir. Daş. Salam. Abi telefon düşdü, ekran qırıldı. Ha, bunlar ruhlardır ikisi də. Mən sizi get buradan. Pisok qolun qaldı mənim qolumlar altında. Qaldın elə. Aha. Bu nədir? Rot wisp nədir? Rot wisp. Belə elədim, nə oldu? Oh. Düşbərə gəldi. Belə deyim də, Çin stilistikasında bir oyundur. Çin, belə Koreya, Asiyada, Şərqi Asiyada. Hər şey yaxşıdır. Nə olub sənə balaca? Aa, nə olub sənə baxır? Ay, heç nə. Çoxlu bizon içmişəm, pişik. Belə məyil deyir mənə burada, elə yerlərə girir sonra məyil deyir. Amıx, get buradan. Hara getdi, 2 saniyəli çöndüm bu tərəfə, fırtılədi, uçdu o bir tərəfə. Pişik demirəm, bu balaca fırtılığı deyirəm. Hə, rotu tar. Hə, daha çox rot var sahədə. Hə, yaxşı, daha çox rotu mən sahərdən tapım. A, double jump da var. Maraqlı belə platformer mexanikasından belə çox qəşəy oyundur. Adventure oyunu, macera oyundur. Ləzzət eləyir. Belə bilirsiniz nətər? Belə əgər action, qanlı manlı şeylərdən bezmisinizsə, niyə də belə bir şey oynamıyorsan? Xanlar, çox sağ ol. Haqqıda maraqlı bir oyundur. İndi bilmirəm kanal üçün axıra qədər keçəcəm ya yox, amma özüm üçün yəqin ki keçərəm. Belə rahatlatıcı oyundur. Bunu belə elədim və hə, toplamaq. Topla. Rot tapıldı. Rot nədir bilinmir demiblər hələ ki mənə. Bəlkə də dedilər, prosta pişik sağ olsun. Burada klaviaturumun üstünə çıxmaqla məşğul olanda başımı qatdı. Hop.
Qəşəy, sürətli qaçışın yoxdur, gözəlsə. Yox imiş, yox. Heyf. Deyəm, bunlar mənim arxamca gəlir, piyada gəlir bunlar. Aha, burada nəsə tema var. Ha, bir dənə də bot. Burada da bir dənə rot. İşte nəzə də bax. Maga oxşadı, bilə. Ay Allah, bunlara bak, bu damıqlara bak, buna bak. Ay Allah, uy uy uy. Nə tər öldürüm bunları? Yox, zarafat eləm, öldürmərəm. Ay Allah, bunlara balaca tötəşlərə bak. Deyən daşların tötəşi var, gözə mənə çox maraqlıdır. Bu nə tər buzaqdan baxım. Gör nə tər baxırlar mənə. Mən Gəncəyə gedəndə mənə elə baxırlar, həmişə altdan yuxarı boyuma görə. Nu, əvvəllər Gəncədə ortalama boy biraz aşağı idi. Hündür boylular yox idi. Həmişə belə uşaq vaxtı, uşaq vaxtdan söz gedir. Mən hündür idim, hamı balacaydı, belə baxırdılar amma mənə. İndi yox, indi hər şey normaldır, hər şey yerindədir. Gizlən Benny. Aha, bunun içində də rod var. Gel görüm. Roddur, roddur, yüce yadımdan çıxdı. Hop. O cüppuludur, o niyə cüppuludur bunlar yekədi? Ha, öpüşə bilərlər, gəzə bilərlər, gözlə. Yox, gözlə. Sniz nədir, əsnəmək? Ha, əsnə görüm. Öpüşün görüm. Yo yo, gözdən öpüşün, ala deyən. Gözdə öpüşmək budur, bax. Öpüşmək budur. Öpüşmək budur. Mən də elə dedim ki, öpüşmək. Elə bil, bunlar burada prisos qalanacaqlar bir-birinə. Bunu şirin öpücükdür. Bu oyunu mənə niyə verdiniz? Ailəvi oyunu eləyəcəm 18+. Burada var nəsə, yox. Bunlar ara getdilər, balacalar. Orada üçün nəsə poxlar başlayır. Bak, fikir verin, qaraldı hər yer. Buna bax. Əjdaha yumurtalarına oxşuyur. Əskə bu balacaların arxası yüzə gedir. Ora hələ ki, yəqin ki, vaxtı deyil getməyin. O, sandıq, loot, loot box. Aç görüm. Bu nədir belə? Ah, bir dənə damıq. Qəşək. İndi mən özümə belə balaca şirin ordu yığıram. Ay Allah, getdik. Özümə belə balaca şirin ordu yığıram. Nəyimə lazımdır hələ ki, bilmirəm. Gəlin, getdik, gəlin. Çinimizdəkinə bax hələ. O balacadır deyə onu çinimizə qoymuşuq da. Ayrıca burada mahnı dayanır, nəsə pox var o tərəfdə. Geri versin, çürüyü belə bilməkə. Da, belə eləyək, görə burada nə verir bizə. Bunu bildiyiniz platformer düşdü. Hoppam, düş, yığ, nəysə. Orada gerə hər yerə baxar, amma yox, düz gəldim. Elə bildim, ora hər yerə baxmaq lazımdır. Hə, indi 5-cini yığdım, nə olacaq? Aha. Ordum tamamlandı. Birinci səviyyə, ikinci səviyyə oldum, hə. İndi rotların daha çox hərəkət eləyə bilər. Rot kömək eləyə bilər. Onlar sənin komanda yoldaşlarındır və böyüyüblər, karoçi. Deyir, rot hərəkətləri açıldı. X-i vur ki, rotu əşyalara göndər və mühitə də, vabşəm. Ətraf mühitdəki əşyalara göndər. Rot yığ və daha çox rot hərəkətləri aç. Ooo, qəşək, oyun boyu deməli ordumuz olacaq, cübbulu. Sevirəm oyunlarda kampanyon olanda. Oyunda özünü tək hiss eləmirsən, sıxılmırsan. Düz deyə, bəzi oyunlar var, qəsdən sən tək hiss verir. Məsəl üçün elə, tuaq ki, hansı oyunu deyim sizə? Son oynadığım hansı oyunlardan demək olar? Dead Space deyək də, indi onu oynamamışam, no remake-ini gözləyirəm, bəlkə oynadığım sonra Callisto Protocol demək olar. Üzdə onu da oynamamışam, amma söhbəti bilirəm. Hə, gedin, Rod. Gedin.
Aha. Yo, bildim. Bunun adı ölü zonaymış və bunu məhv eləmək üçün birinci rotları yapışdırırıq ora, sonra da belə eləyib partladırıq. Və yaxşı ki rotlarımız ölmür. Mən elə bildim Adnarazı Britvati Lezva kimi bir dəfə iştətdən tullayırsan. Sən demə yox. Və baxanda Adnarazı Lezva ilə də Lezvan da bir dəfə istifadə edib tullanmırlar. Bura Azərbaycandır, burada elə şey eləmirlər. Burada Adnarazı Lezvanı ölənə qədər də başa düşsüz plastiki qalana qədər işlətməsən, yəni stroku keçmiş sayılmır. Deyən burdan bu tərəfə nətər eləyək biz. Nəsə gətirməliyəm. Ha. Cubbulular. Yaxsa elə burdan keçməliyəm. Ha, burada da var. Aa, burdan belə çıxa bilirmişəm ki. Ya bayaqdan o birisi yerdə çıxmaq olmurdu. Şo, burada da rot var, hə? Nədir? Press toward direction to jump in cross. Aa. Heç nə başa düşmədim. Hə, bunu deyir. Başım, God of War-dakı kimi, Assassin-lərdəki kimi. Getdik. Burada aşağı... Aha, mahnı xoşuma gəlmədi. Mahnıdan nəsə pox başlayır deyə bir mahnı gəlir bu dəqiqə. Elə bir hiss yaradır mənə. Oo, bu kimdir? Deməli düşmənlər rotları qorxudur. Onlar vəbşim gizləndilər. Özü böyük ordu yığa bilərəm özümdən, gördüyünüz şəkili. Deməli bunlar gizləndilər. Bunlara hücum eləmək üçün cəsarət toplamalıyam. Cəsarət olsa yaxşı, başa düşdüm. Deməli söhbət nədir? Sizə praktiki göstərim. Bax belə-belə eləyirəm. Və görürsüz sarı nöqtələr çıxdı küncdə, aşağı sol küncdə. O cəsarət xətti puanıdır. Cəsarət puanı bilirsiniz nə üçündür? Gördünüz ekranda göstərdi nə üçün. Cəsarət puanları müxtəlif hərəkətlər eləmək üçündür. Məsəl üçün adam canım can var imiş məndə gözdə. Gördünüz? Cəsarət puanından əmr elədim ki, o zonaya getsinlər. Belə elə. Və hansı hərəkət eləsinlər. Nəysə, tam işlətmədim. Çünki cəsarətli bir şey də yox idi burada. Yəni, qısa bir döyüş oldu. Bunu hələ ki, məni çətin döyüşlərə soxmadı. Təzə başlamışa, bax. Balaca amıx ruhlar oradadır, iki dənə. Bu nədir? Narissiz onlarla. Rotlar bəzi əşyaları tərpədə bilirlər mühitdə. X-i bas ki, rot əşyanı götürsün. Aha, bildim. L1. L1 hansıdır? L2 bu. Belə qoyuram ki, bura gətirir məsəl üçün də. Nəysə, siz hələ onu saxlayın, gəlirəm mən. Bu nədir indi? Yeyin, yiyirsiniz yoxsa mənə gətirirsiniz? Yedilər. Hay Allah, elə belə yedizdirdim onları, heç nədən. Gəlin fəhlələr. Yediz işləməyə yedirsiniz. Deməli, o daşı mən arab barım, mən sizə get də nə olar burdan, pabraçıq. Sən abi, biləm axı, kayfın durub burası, mırt eləyirsən bütün bunları. Bilirsən ki, mən əsəb oluram, acığıma gəlir. Eləyirsən də. Deyən, daşı mən ara gətirməliyəm, onu... Başa düşməyə çalışıram. Daşı məlum məsələ bura gətirmək lazımdır. Fisə başa düşdüm. Gəlin indi gedin yığışın bura. Gətirin daşı bura qoyun. Ay Allah, bunlara bax. Balaca fəhlələr. Getdik. Məsi, get də kabelin üstünü uzanma, məsi. Kimə deyirəm, fərqi yoxdur. Bu mən qırmalıyam. Ya. Ha, azad elə obyektləri. Nə, bunları əmr eləm, onda. Aha, bildim. 25 kristal. 25 kristal.
Burada başka nəsə var mı? Yox, quru qurmuş oluram. Tam belə. Bu nədir? Hah, götürün görüm onu. Aha və heykəli düzəltdik sonra. Heykəli düzəltmə bizə nə verir? Maraqlı sual. Dən, o burasını bildik, bəs burdan sonra. Oh, belə şey də olur. Mən elə belə onu elədim, day bilmədim ona nə effekt verəcək. Pişik yenə buralar dağdır, bax. Deməli. Buradan ara gedək. Mən azdım yolunu. Aa, qarşı tərəfə getməliyəm. Dana burada yer var da. Da burada yer var. Buradan belə, buradan bu tərəfə. Aşağıda qab qaşıq var. Bu nədir? Grab ledge. Ledge nədir? Aa, kənarını. Aa, kənarını götür deyir. Hə, vurun salın onu aşağı. Ah, görün bunlar nə mədənilər. Mən qırıb dağıtmaq düşünürəm, bunlar prosto qırağa çəkilir. Yaxşı, bu belə. Buradan başqa tərəfə. Buradan heç, bura heç. Buranın indi biz gəldik ora. Çıx buradan, yolumuza davam. Aha, burada yenə qırmızı fırtılıq. Bu amıqdır. Bu kimdir? Bayağı döyüşmək istədiyimiz amıq, hə? Sinematiklərə zada bax. İmkan ver, sənə kömək eləyim. Mən bütün bu ruhları sağalda bilərəm və meşənin balansını bərpa eləyə bilərəm. Mən sənin türünü bilirəm. Sən bu torpaqdan axan gücü hiss edirsən, amma tam onu başa düşə bilmirsən. Mən sənin kimləri bilirəm, nəsə belə bir şeydir, o bir şeydir. Nə oldu, nə qaydın? Sən edirsən amıq bunları. Vay səni cındır. Ölüm və dağınıqlıq deyək. Burada qalan hər şeydir. This land can be healed, but you cannot stay here, spirit. Bu torpaq bərpa oluna bilər, amma sən burada qalmamalısın, sən davam eləməlisin getmə yoluna. Sənsən bura mənsub olmayan. Mən öz insanı, xalqımı heç vaxt tərk eləməyəcəm. Oha! Boss fight! Bu kimdir çağırdın bura? Bu. Groot. I am Groot. Sprut. Ciddisiz ala. Qurut. Aha. Böyük zərbə. Aha, niyə tutmadı bunu? Aa. Başa düşdüm. Bax, fikir verin, enerji var. Fikir verin, orada enerji var. Enerji məlum məsələdə, yəni mən qalxanı sonsuz işlədə bilmərəm mən. Oy, birinci dəfədən öldüm, nə oldu elə? Bax, belə də, oyunun qaydalarını tam başa düşməyəndir. Sö, bu da belə. Ver görün bunlar mənə, cəsarət xallarımı. Oh, gəldi şariklər. Davay, doluşun. Bunda partladın. Bayaq kamı xanı. Çox asan oldu, ha, deyimsin. Dizdə az qalı ölürdüm. Aha. Bunda başına göbələk bitir.
Bir an sual, bu amaqlar kimdir? Bu konkret bir siz nəyə oxşuyur? Bu, sən çıxa bilərsiniz, bu indi sağ salamatçılıqdır. Bax Saya, mən... Düş zəhəri təmizləmək nəsə belə bir şey edir, qaçdım. Bunlar sevir bunu, nəyi bunu? Mənim adım Kenadır. Siz bu ikiniz burada niyə tək qal... Nə yazırsınız meşədə tək? Narahat olma bizdən. Biz özümüz buradan çoxdanıq və özümüzə özümüz baxa bilərik, görürəm. Siz ikiniz də güclü görünürsünüz. Bilirsiniz o buynuzlu maskadakı ruh kimdir? Bilmirik, amma o görüşəndə bütün hər yerə zəhər yayılır. Daha çox yayılmağa başlayır. Bəyər sən meşədən ağarsan. Mən müqəddəs dağ məbədini axtarıram, bilirsiniz yolu. O tərəfə getmək istəyirsənsə, bizə bir şeydə kömək eləməlisən birinci. Hə, yaxşı. Bu, bilirsiniz nə yaxşı? Kena mənəm, balaca cübbulu varlıq, amıq xanlardır. Digər də kanalımın dəstəkçiləri, kanalı bu meşəni ayaq üstə tutmağa çalışırıq. Taro da meşədə şey olub. Təliyə düşübdü dərinə. Biz sənin köməyinə ehtiyacımız var onun kömək eləmək üçün. Qəşəy idiyadı Saya, bu daha asan olar onun üçün. Gördünmü o çöp adamını ağardı? Bizə kömək elə Taro'nu azad eləyə və biz də səni dağ məbədinə aparaq. Taro'ya kömək elə, Taro meşədə. Tap Taro'nu. Nəysə, Taro'nu meşədə artıq növbəti videoda tapacaq. Biz isə burada sağollaşırıq. Bir daha xatırladım ki, oyunun adı Kena Bridge of the Spirits, Kena ruhlar, nə bilim, ya qəlblər körpüsü. Oyunu mənə xanlar hədiyə elədi, bu nə sual işarəsi orada gəldi. Oyunu mənə xanlar hədiyə elədi, təsadüfən hədiyə elədi, yəni bir gün gördüm ki, oyun gəlib. Sağ ol xanları, sənə buradan səslənirəm. Çox sağ ol, çox maraqlı oyundu, tanış elədin sən mənə bu oyunla. Belə qəşək casual bir oyundu, xoşuma gəldi, yəni stilistikası, effektləri. Ümid edirəm ki, siz də bəyənərsiniz və davamını görmək istəyərsiniz. Mən isə sizlə burada sağollaşıram. Növbəti videolarda görüşənədək.